Son illərdə iqtisadiyyatın inkişafı və sosial sahədə aparılan islahatların nəticəsində xeyli iş yeri açılıb. İndi əsas məsələ iş axtaranları iş yerlərinə yönəltməkdir. İsmaillıda keçirilən əməkkar markası iş axtaranlara bu baxımdan kömək edib. İsmaillıda təşkil olunan əmək yarmarkasında iş axtaran vətəndaşlara dövlət və qeyri-dövlət sektoruna aid 53 müəssisədən 278 vakant iş yeri təklif edilib. Müəssisələrin nümayəndələrindən iş yerləri ilə bağlı ətraflı məlumat alandan sonra 72 nəfər peşə bacarıqlarına, əmək vərdişlərinə uyğun vakant iş yerlərinə göndəriş verilib. Yarmarkada iştirak edən 45 nəfər peşə hazırlığı və əlavə təhsil kurslarına yazılıblar. Onlar həmin kurslarda əmək bazarının tələblərinə uyğun peşələrə yiyələnəcəklər. Bununla da onların iş yeri tapmaları da asanlaşacaq. Yenidən kariyerimi artırmaq üçün müraciət elədim. Yəni, çox xoş, gülər üz qarşıladılar və mən göndərişimi verdilər. Aksu 7 saat regional elə bir şey, neft qaz istismar idarəsinə. Mən də geyib hazırlaşıb, sənədlərimi götürüb, imtihan verib və daha yüksək nailiyyətlərə nail olmaq üçün, yenidən işləmək üçün ora imtihan verəcəm. İsmaili rayon məşğulluq idarəsinin nümayəndələri mənə müəyyən məsləhətlər verdilər. Onlar məni öz şəxsi iş fərdi həyətində işlə təmin eləməkləri üçün istixana sistemində mənə iş dəvət edirlər. Bunun üçün həyətyanı sahəm var. Gələcəklər yerində həyətyanı sahəmi yoxlayacaqlar, sənədləri yoxlayacaqlar, tədili və ondan sonra onlar bacardıqları köməkləri mənə göstərəcəklərə söz veriblər. Əmək yarmarkası iş axtaranlar üçün yaradılan uyğun platformalardan biridir. Bundan əlavə iş axtaranlar özünə məşğulluq proqramının imkanlarından da istifadə edə bilərlər. Ötən il İsmaillıda 137 nəfər bu proqrama cəlb olub. Onlardan 67 nəfəri aktivlərlə təmin edilib özünə biznes qurublar. Lalə Quliyeva, Novruz Səlimov, Sərxan Məmmədov, Xəbərlər.